Dünən Ermənistanın başnaziri Nikol Paşinyanın Azərbaycanla sərhəddə yerləşən kəndlərə səfəri zamanı səsləndirdiyi fikirlər ciddi müzakirələrə səbəb olub. Global Info az məlumat verir ki, başnazirin Ermənistanın Tavuş vilayətinin tərkibində olan Qazaxın 4 kəndinin Azərbaycana qaytarılmalı olduğunu bildirməsi sakinlər arasında narazılıqla qarşılanıb. Boskepar sakinlərindən biri başnazirə deyib ki, sərhəd tam onun evinin yerləşdiyi yerdən keçir. Mən 2 ay əvvəl Google xəritədən baxmışdım. Sərhəd düz mənim evimin yerləşdiyi hissədən keçirdi. İndi yenidən baxdım, xətt 50 metr irəliləyib. Bəs sərhəd xətti orada olsa, mən necə yaşayacağım? Əskərlər evimə gələcək. Başnazir isə cavabında deyib ki, bu kimi suallar müzakirə prosesində ortaya qoyulmalı və aydınlıq gətirilməlidir. İndi biz proses müddətində sizin sualınızı da müzakirə etmək üçün səsləndirməliyik. Deməliyik ki, bu adamın evi necə olacaq? Əgər orada yaşamağa davam edəcəksə, təhlükəsizliyə kim zəmanət verəcək? Məsələyə sadəcə Ermənistan deyil, Bakı da aydınlıq gətirməlidir. Hazırda mən burada daha çox suallara cavab vermək üçün yox, bu sualları demarkasiya prosesində masaya yatırmaq üçün qeyd etməyə gəlmişəm.